Nə əməlli, xırda böyük fərqi yox. Ora ixlas rəngin, qatdına sırf səndən başqa bir şey istəmirəm. Sən istəyirəm, cəmalovu, cəlalovu. Bir dənə hadisə danışayım sizə. Həzrət İmam Sadiq ağa, bunlar da mənim bugünkü çıxışımın son sözləri. Həzrəti İmam Sadiq ağa, inşallah qəlbivi yönəlt, hələ imamlara, qəbrinə tərəf, mən bundan danışım sənə. Dünyasını dəyişən kimi bir sürdə imam təyin olunurdu. Asan da deyildi, biz indi bilirik İmam Musa Kazım. Yalancı özün imam deyənlər var idi. Deyirdilər, mən imama. Orada da imam gələk neyini idi, özünü tanıtdıraydı ki, mən imama. Vəziyyətdə çətin idi. Bəzilərinə kəramət göstərərdi. İmam, ki, bilərdilər ki, bu da imamdır. Nişapurda bir səsküy düşür ki, biz İmam Sadiq dünyasını dəyişdi. Bir nəfər adam seçəyir, yaxşı bir insan. Onu göndərəyir İmam Sadiqin olan məmləkətə, gedək orada öyrənəydi, harada ki qalır, Mədinədə tutar. Gedək soruşaq, kimdir də imam? Yığdılar bir neçə nəfər xüsusi insanları, salih insanları, onların içərisindən bir nəfəri seçdilər. Seçilmişdən içindən bir dəfə seçilmiş çıxdı. Əli ibn Muhammed Nişapuri. Nişapurdan idi. Dedilər, get, tapdın, inşallah buna da inanırdılar, salih idi. Elə adam göndərməli, saballatmasın. Neysə görə, dünyaya görə gedib gələr deyə filan kəsdi imam, ona görə salihlərin içindən bir nəfəri seçiblər. Əli ibn Muhammedi. Əli ibn Mühəmmədi ki, bildilər ki, gedir, orada olanların dəvələrlə ki, gedirdi də, hərəsi bir şey gətirdi, verdi, biri xüms verdi, biri zəkat verdi, dedi, daha hansı ki imamdır, ona bunu çatdırarsan, bildin ki, imamımızı çatdırarsan, biri hədiyə verdi. Deyir, Əli ibn Mühəmməd götürdü, baxdı, gördü, bir dənə qoca qadın dayanıb ona baxır. Dedi, sən nə istəsən? Dedi, mənim də bir İstəyim var, bir nəsə verməliyəm, onu çatdırarsan. Dedi, nədir verəcəyin? Dedi, bir dirhəm puldur, çox az puldur. Bir də mənim bir top, sapım var, onu da verirəm. Onu çatdırarsan İmam Sadiqə. Əli ibn Muhammed bax, dedi, xanım, bu bir dirhəmi hara çatdırıb? Bu nədir axı? Gətirin mənə, bir mad misal deyə gətirən pul verim. Neyinirək onu imam? Bunu deyəndə qayıtdıq, innəllaha. La yəstəhi minəl haqq. Allah həya eləməz az almaqdan. Allah belədir, az da olsa alar bizdən. Allah belədirsə, imamı da elədi. Gördüm, ayə dedi. Dedim, xanım, yaxşı, götürdüm. Getdim, deyir. Gəldim, çatdım Mədinəyə. Elə ki, gəldim, çatdım, deyir. Gördüm, bir nəfər deyir. İmamlıq iddiası inir. Bir iki sual verdim, elmi sual. Oradan buradan gördüm, bu deyil. Sonra məni yönləndirdilər İmam Musa Kazımın evinə. De, elə ki, qapını gəldim, açdım. İçəri daxil olmaq istəyəndə heç özümü təqdim eləməmiş qayıtdı ki, Əli ibn Muhammed, Vallahu la yəstəhi minəl haqq. Ayəni ki, qadın demişdi, həmən ayəni dedi. Deyir, mən çaşdım, deyir. Belə diyandım, baxdım. Daha başa düşürəm kimdən ünsiyyət qurmuşam. Dedi, Əli ibn Muhammed. Hələ qoymur mən danışmağa. Dedi, nə ki gətirmişdilər məni, hamısını qaytararsan lazım deyil. Amma səndə bir dirhəm var, bir də bir top sap, onu verərsən mənə. Ondan sonra deyir, o məktublar ki gətirmişdim, suallar ki verir, məktubları açmamış olanın cavablarını oxudu, dedi mənə. Ondan sonra dedi, Əli ibn Muhammed, gedib orada hamıya salamı çatdır, amma bir nəfər var, ona xüsusi salam çatdırarsın. Dedi, kim dedi, elə bu bir dirhəmi verən, bir topu sapı verən. Ondan sonra dedi, Əli, dedi, bəli. Dedi, sənə bir şey verəcəm, o çatdır ona. Dedi, nədir? Dedi, bibim həkimi xatun. Öz əlləri ilə o qadın üçün bir kəfən toxuyub. Və onu toxumaq üçün də bir yerdən bizə pul gəlirdi. O puldan almışıq. O pul ki, hardan gəlirdi, bir kəndin məhsulu idi. O kəndin də adı Anam Fatimə ilə bağlıdır.
Həmən kəndin məhsulunun pulu ilə mənim bibim, Nəcibə xatun, bir dənə həkimə xatun, bir dənə kəfən toxuyub bu kəfəni ona çatdırarsan və ged ona dinən. İmamdır da qeybdən xəbərdardır. Allah Quranda buyurmur. İstədiyimə qeybdən verərəm. Fəla yuzxir qeybəxu illa mən irtəza. Kimdən razı qalsam ona qeybdən deyərəm. Musanın anasına inna avhayna ila ummi Musa qeybdən xəbər vermədi. İmama verməz. Bu haqda nə qədər istəyirsə danışın. Qalsın bu. Dedi, ged ona dinən. Ömrüvə 19 gün qalıb. 19 gündən sonra dünyavı dəyişəcəksən. Və bir də ona çatdır, namazın gəlib özüm qalacam. Buna deyirlər ixlas. Hə? Buna deyirlər ünsiyyət. Allah nələrə baxırmış. O bir dirhəmə baxmayasan, o içində yatan nə qədər ixlas var ona baxasan. Gör ilahi rəngdən başqa rəng var ona baxsan. Namazın imam gəldi özü qıldı. Qoca qadını. Qapı açıldı da. Biz qalmışıq. Gedənlər getdi. Qovuşanlar da qovuşdu.